Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve muîn. Summe salatu ve selamü ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alemin, seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasim Muhammed İbni Abdullah. Sallallahu aleyhi ve ala alihi tayyibine tahirin ve la'natullah ala a'daihi mecma'in minel an ila kiyevmi yevmiddin. Bəhsimiz mübarək Qədir surəsinin təfsiriydi. Və bu dərsdən əvvəl 4 dərs Qədir surəsinin təfsiri barəsində keçmişik. Və bu 4 dərsdə bu ayəyə çatmışdıq. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatil qadr. Yəni birinci ayədəydi. Bismillahdan sonra birinci ayədəyik Qədir surəsinin təfsirində. İnna enzelnahudan geniş danışdı. Həqiqətən biz nazil etmişik Qur'anı nə deməkdir mənası? Leylətəl qədir gecədən danışdı. Dedik ki, gecənin dua üçün, ibadət üçün xüsusi önəmi var. Gəldi, yetişdi qədir gecəsinə. Nə deməkdir qədir gecəsi? Yadımıza salaq keçən dərsi qeyd elədik ki, alimlər qədir gecəsinə keçən dərsimizdə qeyd elədik ki, alimlər niyə görə qədir gecəsini qədir gecəsi adlanır, niyə qədir gecəsi adlanır? Buna iki izah deyiblər. Biri odur ki, bu gecə Allah yanında qədirli gecədir, yəni qiymətli gecədir, böyük şəni var. Çünki qədir sözünün bir mənası budur. Əzəmətli şənə deyərlər. Allah Qur'an-ı Kerim'de buyurur ki, وَمَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِهِ Allah'ı layiqincə tanımadılar, Allah'a layiqincə qiymət vermədilər, dəyər vermədilər. Əlbəttə bu kafirlər barəsindədir, mən sözün mənasını deyirəm ki, orada qədərullah sözü nə mənada işlənir? Yəni, Allah'a layiqincə qiymət vermədilər. Deməli, Leylətül Qədir deyəndə, qədir gecəsi deyəndə əzəmətli gecə, şəni böyük olan gecə, Allah yanında əzəmətli olan bir gecə. Bir mənası dedik ki, budur. İkinci mənası, qeyd elədik ki, deyiblər alimlərimiz qədir gecəsinə, ona görə qədir gecəsi deyilir ki, çünki bu gecə ilahi təqdir gecəsidir, qəzavi qədər gecəsidir. Allah Taala bu gecədə bəndələrinin, ruzusun, bərəkətin, can sağlığın və s. neymətlərin, maddi və mənəvi neymətlər il ərzində qədir gecəsi nazil olar. Qədir gecəsi, yəni qəzavi qədər gecəsi, təqdir gecəsi. Bu iki mənanı demişdik keçən dərsimizdə. İki dən də bu dəvə əlavə edirəm ki, bəzi alimlər də deyiblər ki, qədir gecəsi, ona görə qədir gecəsi adlanır ki, çünki bu gecədə namazın qədri böyüdür, namazın əzəməti böyüdür, ibadətin əzəməti böyüdür. Olunan duanın, edilən tövbənin, qılınan namazın bu gecədə fəziləti böyüdür. Ona görə bu gecə qədir gecəsi adlanır. Və dördüncü mənasını alimlər deyiblər ki, qədir gecəsi ona görə qədir gecəsi adlanır ki, çünki bu gecədə Allah elə bir kitabı nazil edib ki, həmən kitab qədirli kitabdır, yəni qiymətli kitabdır, əzəmətli kitabdır, Qur'an-ı Kerimdir. Amma əzizlərim, biz deyirik ki, bu 4 izahın 4-ü də gözəldir. Niyə görə biz 4 dənədən birini qəbul eləməliyik ki, 4-ünü də cəm edirik bu izahların? Deyirik ki, qədir gecəsi həm təqdir, ilahi təqdir gecəsidir, həm əzəmətli Qur'an nazil olunan gecədir, həm həmən gecədə ibadətin, namazın, duanın, tövbənin qədri var, əzəməti var, savabı daha çoxdur, ona görə qədir gecəsidir və həm də o gecənin özü Allah yanında əzəmətlidir, ləyaqətlidir. Cəm edirik, 4 mənanın 4-ünü də qeyd edirik ki, bunlar hamısı qədir gecəsinə elə aiddir. Ancaq keçən dərsimizdə mən söz vermişdim ki, sizə qəzavi qədər məsələsinə balaca da olsa işarə eləyə. Çünki bizim bəhsimiz əqaid bəhsi deyil. Əgər bizim bəhsimiz əqaid elmində olsaydı, kəlam elmində olsaydı, bəli, o zaman biz qəzavi qədər bəhsin geniş bəhs eləyərdik, izah eləyərdik. Bizim bəhsimiz Qur'anın təfsiridir. Ona görə Qur'an təfsirində, Qur'an ayələrində hansı elmlə bağlı məsələ qarşımıza çıxırsa, bəli, o zaman biz onu
izah eləməliyik və izah da eləyirik. Deməli, əgər Quranda tarixi bir məsələ işarə olunursa, bəli, o zaman biz tarixi bəhs açırıq. Quranda bir fəlsəfi mənaya işarə olunursa, biz fəlsəfi bəhs açırıq. Quranda bir ictimai, sosioloji elminə aid bir ayə olursa, işarə biz o zaman ictimaiyyətdən və sosiologiyadan bəhs açırıq. Əqaiddən olanda əqaiddən bəhs açırıq və s. və s. Amma sırf oturaq, ancaq danışaq qəza və qədərin bütün geniş mənada daha o bəhsimizdən bizi kənara çıxardı. Ona görə keçən bəhsimizdə qeyd elədik. Dedik ki, qəza və qədər məsələsin çox bəzi insanlar, müsəlmanlar izah eləyə bilmədiklərinə görə ya qəza və qədəri inkar eləyiblər, ya da elə qəbul eləyiblər ki, insanın ixtiyarını inkar eləyiblər. Qulaq as, əzizlərim, gör bu nə deməkdir bu söz. Ya qəza və qədəri inkar eləyiblər, deyiblər qəza və qədər yoxdur. Yaxud da deyiblər ki, yox, qəza və qədər var, insanın ixtiyarı yoxdur onda. Allah yazıb, biz yaranmamışdan qabaq, löf-ül məhfuzda, Allahın əzəli elmində vardı, bizim necə olmağımız, bəli, o zaman bizim heç bir ixtiyarımız yoxdur. Allahın sanki bir roldu, bizim üçün yazılmış bir rolu oynayırıq biz. Fəqət bundan başqa bizim heç bir ixtiyarımız qalmır. Nə qəza və qədəri, bizim dediyimiz nədir? Düzgün İslam nə deyir? Düzgün İslam, din, Allah dini bizə nə deyir? Quran bizə nə öyrədir? Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm və onun pak əhli beyti bizə necə öyrədir? Düzgün əqidə inanc bu məsələdə hansıdır? Bizə dinimiz öyrədir ki, düzgün əqidə nə qəza və qədəri inkar eləməkdir, nə də ixtiyarı inkar eləməkdir. Qəza və qədər də var, insanın ixtiyarı da var. Yadınıza gəlirsə, keçən bəhslərdə mən sizə oxudum bəzi hədisləri, bəzi ayələri oxudum. Allah Qur'an-ı Kerimdə Tövbə surəsinin 51-ci ayəsində buyurur ki, Qul lən yusibəna illə ma kətəbəllahu lənə. Deyə ya Rasulallah, bizim başımıza nə gəlirsə, bizim üçün yazılmışlardır. Bizim başımıza nə gəlirsə, bizim üçün yazılmış. Açıq aşkar Qur'an ayəsi göstərir ki, deməli, qəza və qədər var. Və yaxud oxudum sizə İmam Musey Kazım əleyhissalamın hədisin. Buyurdu ki, La yəkunu şeyun fil səmavati vəl ərd illə bi səbə. Yerdə və göylərdə nə baş verirsə, ancaq bu 7 işə görədir. Bu 7 hansıdır? Buyurdu ki, bir qəza, Allahın qəzası ilə, qədəri ilə, iradəsi ilə, məşiyyəti ilə, kitab, yəni yazılmaq, əcəl və izindir. Sonra ağa buyurdu ki, Fəmən qala qeyru hada, fəqət kəzibə aləllah. Hər kəs bundan başqa bir inanc desə, əqidə ortaya qoysa, o Allaha yalan danışmış olub. Allahın adından yalan danışmış olub. Əvrəddə aləllah, yaxud da Allahı inkar edib. Deməli, əzizlərim, bu keçən dərsimizə danışmışıq, bu arada geniş danışmırıq. Ayələrimiz və hədislərimiz bizə göstərir ki, qəza və qədər var, aləmdə nə baş verirsə, Allahın istəyi, iradəsi, qəza və qədəri ilə baş verir. Amma bununla bərabər ixtiyar, insanın bəs ixtiyarı hardadır. İnsanın ixtiyarı hardadır. Ona görə, yadınıza gəlirsə, Həzrəti Əmir Əl-Müminin Əli Aleyhisselam öz mübarək kəlamında bunu çox geniş və gözəl şəkildə izah elədi, buyurdu ki, Məhlən, ya şeyx, ləalləkə təzunnu qəzaən hətmən və qədərən lazıma. Hə, bax, yanlışlıq buradadır. Hansı, harada yanlışlıq? Yəni, o insanlar ki, bəziləri qəza və qədəri qəbul eləyib, insanın ixtiyarını inkar eləyiblər və yaxud insanın ixtiyarını qəbul eləyənlər qəza və qədəri inkar eləyiblər, ağamız, movlamız buyurur ki, bu yanlış fikir oradan meydana gəlir ki, insan elə güman elir ki, biz qəza və qədər deyəndə hətmi qəza və qədər deyirik. Hətmi qəza və qədər deyirik. Amma hətmi qəza və qədər nədir? Yəni, dəyişkən olmayan. Amma bizim əqidəmiz, inancımız, düzgün İslamın bizə öyrətdiyi inanc hansıdır? Qəza və qədər dəyişkəndir. Bunun üçün Allah Qur'an-ı Kerimdə buyurur ki, Yəmhullah ma yaşa və yuthbit və indəhu ummul kitab. Allah istədiyin pozar və istədiyin sabit edər. Allah yanındadır ummul kitab. Kitabın əsası, löf-ül məhfuz Allah yanındadır. Amma Allah istədiyin pozar və istədiyin sabit edər. Deməli, əzizlərim, qəza və qədər var. Allahın hükmü ilə, istəyi ilə, iradəsi ilə, qəzası ilə, qədəri ilə baş verir. Amma
Allah o qəza və qədəri bizim ixtiyarımızla. Biri deyər ki, yaxşı, necə ki bunu deyirlər, məşhurdur. Hətta Ömər Xəyyamın məşhur iradlarından da şeirlərində var. Əlbəttə Azərbaycanca tərcümə eləyəndə belə çıxır. Onun əsli yazdıqları fars dilindədir. Ömər Xəyyam deyirdi ki, mənim mey içməyimi Allah əzəldən bilirdi. Əgər mən mey içməsəm, o zaman Allahın elmi cəhalət olar. Yəni Allah bilirdi ki, əzəldən mən mey içəcəm, yoxsa yox. İndi Ömər Xəyyamın, əlbəttə, indi burada mey, bizim bildiyimiz bu maddi, dünyəvi meydir, məzəmmət olunan meydir, yoxsa irfani meydir. Nədirsə işimiz yox, indi bizim bəhsimiz o deyir. Amma Ömər Xəyyam deyir ki, məsələn, mən bu addımı atacaydım, bugün çörək yiyəcəydim, bunu Allah bilirdi, yoxsa bilmirdi. Allah əzəldən hər şeyi biləndir, Allahın elminin həddi hüdudu yoxdur. O zaman mən bunu eləməsəm, Allahın elmi cəhalat olar. Deməli, mən bunu eləməyə məcburam. Bəs hardadır ixtiyar? Əlbəttə, bu böyük iradın, bəzi insanları haqdan azdıran bu iradın sadə bir cavabı var. Bax, diqqətlə qulaq asın, bir kəlmədə cavab verilir ona. Allah əzəldən bilirdi ki, biz bu günləri namaz qılacaq, oruç tutacaq, amma Allah əzəldən bilirdi ki, biz öz ixtiyarımızla namaz qılacaq. Məsələ həll oldu, olmadı. Niyə deyirsən ki, Allah bilirdi, mən məcburam gərək bunu eləyim. Allah bilirdi ki, mən öz ixtiyarımla ibadət əhli olacam. Allah bilirdi ki, mən öz ixtiyarımla Allah göstərməsin batıl yolda olacam. Burada insanın ixtiyarının həmən elmə, həmən bilmə dəxalatı var. Sadə bir də misal, da bu bəhsdən də çox vaxtımızı aparmasın. Sadə bir də misal. Bu məktəblərdə görmüşsünüz, bunu hamımızın başına gəlib. Şagirdlər dərs oxuyur, müəllim onlara dərs deyir. Müəllim öz kitabında qeyd eləyir. Deyir, Hüseynov Əli, məsələn, əgər bu cür, uşaqlara heç nə demir, əgər bu cür çalışsa, davam eləsə, o imtihanda məndən 5 alacaq. Məsələn, Kərimov filan kəs. Əgər bu qaydada çalışsa, imtihandan 2 alacaq. Qeyd elədi bunu öz kitabçasında qoydu. Və bunlar bu cürdə davam elədilər. Gəldi biri 5 aldı, ikinci tələbə 2 aldı. İndi müəllim ki, qabaqcadan bilirdi ki, bu şagird bu qaydada çalışsa 5 alacaq, o qaydada çalışmasa, tənbəllik eləsə 2 alacaq. İndi qabaqcadan bu müəllimin bilməsi o uşağa 2 aldırtdırdı, yoxsa öz ixtiyarı ilə oldu? Öz ixtiyarı. Müəllim ki, qabaqcadan bilir ki, mənim bu şagirdim bu cür çalışsa imtihandan 5 alacaq və onu qabaqcadan öz kitabında qeyd eləyib, indi həmən uşaq 5 alanda müəllimin qabaqcadan bilməsinə görə 5 aldı, yoxsa öz çalışmasın? Öz çalışmasın. Ən sadə misal, ən gözəl misal ki, eyni zamanda Allah əzəldən bilirdi biz necə olacaqıq, amma ixtiyarımızla olacaq. Məsələ bundan da həll oldu. Məsələ bundan da həll olur. Ona görə, əzizlərim, bu məsələ ilə və üstə gəlinsin, əgər qəza və qədər hətmi desək, insanın ixtiyarının mənası yoxdur desək, o zaman 124 min peyğəmbərlərin Allahın salamı olsun onlara, onların gəlişinin nə mənası var? Sual. Niyə uşağı məktəbə qoyursan? Əgər Allah alim yazıbsa onun üçün alim olacaq, yox, əgər yazmayıbsa olmayacaq. Niyə məktəbə onda qoyursan? Məktəbin mənası qalmır, baxçanın mənası qalmır, tərbiyənin mənası qalmır. Niyə Allah əmr bi mərufu vacib eləyib? Əgər pis elə pisdirsə, yaxşı elə yaxşıdırsə, niyə Allah bizə deyir ki, siz əmr bi mərufu edin, siz nəhy ənil münkər edin? Deməli, bütün bu əmr bi mərufun vacibliyi, nəhi ənil münkərin vacibliyin, Allah din göndərməsi, Allahın peyğəmbərlər göndərməsi, Allahın kitablar göndərməsi dəlalət edir ki, insanın ixtiyarı var, insan dəyişkənliyə məruzdur, insan dəyişə bilər, insan yaxşı ola bilər, insan gözəl ola bilər, insan bütün həyatını dəyişdirə bilər. Bütün bunlar ona dəlalət edir. Və üstə gəlinsin, Quran ayələrində də fikir verin. Görün, Allah Teala necə buyurur. Məhəmməd surəsi 10-cu ayədə. Salavat deyin inşallah. Allahümə sallə alə Muhammed və alə Muhammed. Allah Teala buyurur, Əfələm yəsiru fil ardı. Onlar yer üzərində gəzmirlərmi, seyretmirlərmi? Fəyənzuru, görsünlər ki, keyfə kanə aqibətülləzinə min qəblihim.
görsünler ki necə oldu onlardan qabaq olanların aqibətləri necə oldu, sonucu nə ilə qurtardı. Dəmmərallahu aleyhim, Allah onları darmadağın elədi. Vəlil kafirinə əmsaluha, və kafirlər üçün də bunun misli var, bunun kimisi var. Yəni açıq-aşkar görünür ki, Allah Taala bəla göndərəndə öz əməli ilə küfrə görə, imanın olmamasına görə Allah Taala bəla göndərir və digər insanlara deyir ki, siz seyr eləyin, siz də ibrət alın. Yaxşı, əgər ibrətin, tərbiyənin təsiri yoxdursa, Allah Taala niyə bizi ibrət almağa, yer üzündə seyr etməyə, baxmağa, düşünməyə, özümüzdən qabaq ki, millətlərin aqibəti ilə düşünməyə bizi dəvət edir. Ənfal surəsi 29-cu ayə. Ya eyyuhəlləzina amanu, ey iman gətirənlər, in tattaqullaha yec'al lakum furqanan, əgər Allahdan qorxsanız, təqvalı olsanız, Allah sizin üçün furqan qərar verər, yəni haqla batili ayıran qərar verər. Deməli, əgər siz təqvalı olsanız, Allah sizə furqan qərar və yukaffir ankum seyyiatukum, və sizin günahlarınızı bağışlayar. Deməli, təqvalı olmaq, insan təqvalı olanda nəyə təsir eləyir? Günahların bağışlanmasına təsir eləyir. İnsan təqvalı olanda nəyə təsir eləyir? Yəcəlləkum furqanın, Allah onsun furqan qərar verir. Furqan nə deməkdir? Yəni, Allah o insanın qəlbinə, təqvalı insanın qəlbinə elə bir duyğu verər ki, o, onda furqan olar. Yəni, ayıran, haqla batili ayırar, düzlə yalanı ayırar. Əraf surəsi 96-cı ayədə Allah təala buyurur, Vələv ənnə əhləl qura amənu vəttəqəv, əgər kəndin əhli, şəhər cəmatı, insanlar, xalq, millətlər, əgər iman gətirib təqvalı olsaydılar, ləfətəxnə əleyhim bərəkatü minə səmay vələr, biz yerin və göylərin bərəkətlərin onların üzərinə nazil edərdik. Sözə bu. Əgər nə olsaydılar? İman gətirib təqvalı olsaydılar. Deməli, yerin və göyün bərəkətinin nazil olması nədən asılıdır? Sənin və mənim iman gətirib təqvalı olmağımdan asılıdır. Deməli, əgər iman gətirib təqva, deməli, krizis hardan baş verir? İnsanın əməlindən baş verir iqtisadi böhran. Ona görə iqtisadi böhranı orada burada axtarmaq lazımdır. İnsanın əməllərində axtarmaq lazımdır. Allah Taala buyurur ki, əgər insanlar iman gətirib təqvalı olsaydılar, yerin və göyün bərəkətləri, Allah deyir, ləfətəxna, açardı. Demir, nazil edərdi. Niyə demir? Fərqi nədir nazil etməklə açmaq arasında? Çünki açmaq o deməkdir ki, bu var. Sadəcə sənin və mənim əməllərimə görə üstünə pərdə çəkilir. Fətəxna, Allah deyir, hazırdır neymət. Allahın xəzinəsində əskilik ola bilməz. Allahın xəzinəsi tükənməzdir. Allahın neymətləri tükənməzdir. Sadəcə olaraq ləfətəxna, bir pərdəni üstündən qaldırmaq lazımdır yerin və göyün bərəkətlərini. Bir pərdə qaldı. Axı, o pərdə nəyin hesabınadır? Əməllərinin hesabınadır. Əgər iman gətirib təqvalı olsaydı, o zaman həmən o pərdəni götürərdi. Və lakin kəzzəbu fəəxəznaxım. Allah deyir ki, və lakin onlar iman gətirmədilər, təqvalı olmadılar, təkzib elədilər Allahın ayələrin, fəəxəznaxım, biz də bərəkəti çəkdik. Daha aydın ayə, 11-ci ayə, Rəd surəsinin 11-ci ayəsində Allah təala buyurur ki, İnnəllaha la yuğayyiru ma bi qovmin, hətta yuğayyiru ma bi ənfusihim. Allah heç bir qövmi dəyişməz, ta olar özlərin dəyişməsə. Aydın, da bundan aydın, qəzavi qədərin qeyri hətmi olmasına bundan aydın yoxdur. Allah heç bir qövmi dəyişməz, tayin ki, onlar özlərin dəyişməsilər. Deməli, insan dəyişilməlidir, insan gözəlliyə tərəf addım atmalıdır, Allah Taala ondan sonra onu hidayət eləməlidir. Necə ki, digər ayələr kimi, və mən cahədu fina, lənəhdiyənəhum, subulana. Hər kəs Allah Taala buyurur ki, cihad eləsə, o zaman bizim yolumuzda cihad eləsə, çalışqanlıq eləsə, o zaman Allah Taala onu hidayət edir, yolumuza hidayət edir və mən cahədu fina, hər kəs bizim yolumuzda çalışsa, cihad eləsə, Allah deyir ki, lənəhdiyənəhum subulana, onu öz yolumuza hidayət eləyərik. Sonuncu bir hədis oxumaq istəyirəm bu barədə və bununla bəhsi qurtarmaq istəyirəm. Leylətül Qədir, Qədir gecəsi, təqdir gecəsidir. O da bundan ibarətdir. İmam Kazım əleyhissalamın bir hədisi var. Qalə li Yunus, Mövla Əli ibn-i Yəqdin. Əli ibn-i Yəqdinin azad elədiyi bir qulam var idi, adı Yunus idi. İmam Kazım əleyhissalam, 7-ci imamımız bir gün Yunusa buyurdu. Ya Yunus,
La tətəqəlləm bil qədər. Qəza və qədər barədə danışma. İmam Musa Kazım Yunus'a nə deyir? Qəza və qədər barəsində danışma. Qala Yunus cavab verdi ki, inni la ətəkəlləm bil qədər. İmama dedi ki, Peyğəmbər balası, mən qəza və qədər barədə danışmıram. Və lakin əqul, amma belə deyirəm. La yəkunu illa ma əradəllah. Bu aləmdə baş verən yalnız Allahın iradəsi olur və istəyi ilə olur və qəzası ilə olur və qədəri ilə olur. Diqqətlə qulaq asın, xahiş eləm. Diqqətlə qulaq asın. Bəlkə bu bəhslər kitabda oxunanda müstəqil aydın olmur. Ona görə həm aydın olsun bu məsələ, həm də mühüm əqidəmizin mühüm şöbəsidir bu məsələ. Qəza və qədər məsələsi. Fəqala, imam dedi ki, leytə hakəzə əqul. İmam bunun sözünü bəyənmədi. Dedi, yox, biz belə demirik. Nə fərq oldu? İmam deyir ki, və lakin əqul, biz belə deyirik. La yəkunu illə ma şa Allah və əradə və qəddərə və qaba. Bu aləmdə nə baş verirsə, yalnız Allahın istəyi ilə, iradəsi ilə, qədəri və qəzası ilə olur. Fərqi nə oldu? Yunus necə dedi? Qulaq az. Yunus dedi ki, biz deyirik ki, bu aləmdə nə baş verirsə, yalnız Allahın iradəsi ilə, istəyi ilə, qəzası ilə, qədəri ilə. Əvvəl hansın dedi? İradə. Sonra dedi, istəy. Sonra dedi, qəza, sonra dedi, qədər. Amma imam dedi, biz necə deyirik? Allahın istəyi ilə, iradəsi ilə, qədəri ilə, qəzası ilə. İki dənə yeri Yunus dəyişmişdi. İstəyi demişdi ki, Allahın iradəsi və istəyi ilə, imam dedi, istəyi və iradəsi ilə. Demişdi, Allahın qəzası və qədəri ilə, imam dedi, qədəri və qəzası ilə. Summə qala. Sonra gör, imam necə indi bizə fərq aydın olmuyor? Eləcə də Yunusa da aydın olmadı. İmam gördü ki, aydın olmadı. Thumma qal, imam buyurdu. Ətədri məlməşiyyə, sən bilirsən nədir istək? Allahın istəyi nədir, iradəsi nədir? Bunların fərqin bilirsən? Bilmirik, valla bilmirik, ağa. Denən qurban olaysana, denən bilək. Ətədri məlməşiyyə, Yunus bilirsən nədir Allahın istəyi? Fəqal Allah, Yunus dedi, xeyr, bilmirəm. Fəqal, imam cavab verdi. Həmmuhu bir şey. Həmmuhu bir şey. Hər hansı bir şeyə himmət etmək. Biz də işlədirik bu sözü, himmət. Flankəsin himməti böyükdür. Himmət nədir? Yəni, qarşıva məqsəd qoyursan ki, onu eləmək üçün. Ona deyirlər himmət. Ərəb sözüdür, həmmə. Ağa deyir ki, Allahın məşiyyəti, yəni həmmuhu bir şey. Allah istəyir ruzu versin. Yəni, deməli, Allah da həmən, əlbəttə, onu da qeyd eləyək. Bu, insanda deyəndə, bəli, insan əvvəlcə fikirləşir, bu işdə fayda var. Sonra, faydanı biləndən sonra insanda iradə yaranır, istək yaranır. Ki, hə, bunda fayda var, bunu həyata keçirdim. Sonra başlayır plan cızmağa. Məsələn, sadə bir dən qoy, misal deyim. Hər bir insan, burada oturan insan ev tikmək istəyir. Əvvələn fikirləşir ki, ev mənə lazımdır. Çünki evdə özünə görə ev üçün fayda bilməsə, addım atmaz. İnsan nəyə addım atırsa, onda özünə fayda bilir, qazanc bilir. İndi bəzən yanlış fikirdə olur, bəzən doğru fikirdə olur, onunla işim yoxdur. Amma insan mənə faydası var, faydası yoxdur. Əgər bunu bilsə, addım atmaz, hərəkət eləməz insan. Yadınızda bu qalsın. Allah göstərməsin, bizdən İraq olsun, sizdən İraq olsun, hamımızdan İraq olsun, bütün nəslimizdən, xalqımızdan, millətimizdən uzaq olsun. Hətta oğru da oğurluq eləyəndə onu özünə fayda bilib eləyir. Əgər bilsə ki, xeyr, bunun mənə faydası yoxdur, addım atmaz, eləməz. Faydadır, məsləhətdir, mənfəətdir insanı addım attıran. Ona görə bizim dinimiz nə deyir? Bizim dinimiz nə deyir? Deyir, öz nəfsi meyarvi, istəyivi Allahın iradəsində yox elə. Çünki sən öz istəyinlə qarşında bir fayda görüb addım atanda, ola bilər həqiqətən fayda olsun, ola bilər həqiqətən fayda olma, ziyan olsun. Sənə elə gəlib faydadır. Allah Quranda nə buyurur? Əsa ən təkrəhu şeyən və huvə xeyrulləkəm. Çox şey var ki, siz onu xoşlamırsınız, siz üçün xeyirlidir.
Ve asa en tuhibbu şey'en ve huve şerrun lekum. Ama çok şey de var ki siz onu istiyorsunuz, seviyorsunuz ama siz için ziyanlıdır. Vallahu ya'lemu ve entum la ta'lemun. Allah bilir, siz bilmirsiniz. Demeli insan bazen mənə faydası var, qərara gəlir ama aslında faydası yoxdur, zərəri var. Ama eğer insan Allah'ın iradəsi için addım atsa, onda həmişə qazancıdır, yoxsa yox. Həmişə qazancıdır. Fikir verdiniz. Fikir verdiniz İslam'ın ideologiyasının, din bizə nəyə görə lazımdır, İslam nə üçün lazımdır, Quran nə üçün lazımdır. Quran demir ki, insan mən sənə deyirəm yox ol günən. Yo, bəzi də belə güman eləyib ki, İslam insana deyir lal ol. Yo, İslam insana şəxsiyyət verir, ağıl verir və o ağla qiymət də qoyur, dəyər də verir. Amma bir fərqdən deyir, insan, sən nəfsi istəyivin qulu olma. Allahın iradəsini ardınca get. Yaxşı, qulaq as. Deməli, İmam Musa Kazım əleyhissalam buyurdu ki, Allahın istəyi, məşiyyət nədir? Həm muhu bir şey. Hə, sözümüz bundaydı. Qoy bu misalı deyim, sonra gəlin bura. İnsan bilir ki, bu evim olsa mənə faydası var. Birinci bu ki, bildi fayda var, onda rəğbət yaranır insanda. Rəğbət yarandı, istək yarandı, iradəsi oldu, sonra neynir? Başlayır o binanın proyektini çəkməyə. Necə olacaq? Sonra başlayır onu həyata keçirməyə. Qərar verir ki, bunu həyata keçirəcək. Deməli, 4 addım olur. 4 addımdan sonra xaricdə hər hansı bir istəyin həyata keçir. Əvvələn onun faydasını və qazancını bilirsən məsləhətin, sonra həmən fayda uyğun səndə istək yaranır, rəğbət yaranır, sonra həmən o istədiyin planını çəkirsən ki, mən ona necə yetişim, dördüncüsü, hökum verirsən, qərar verirsən və həyata keçirdirsən. Yaxşı, bu insanda mərhələ-mərhələdir. İnsanda bu mərhələlər arasında müddət var, zaman var, amma Allahda necə? Əstəğfirullah, nəuzubillah, Allahdan müddət olsun. Allahda onun məşiyyəsi eyni iradəsidir. İradəsi qədəridir, qədəri qəzasıdır. Fikir verdiniz, fərqi fikir verdiniz. Yəni, Allahda insan kimi deyir, insanda necədir? İnsan, təkrar deyirəm, əvvələn fayda bilir, sonra zaman sonrasıdır. Müddət var orada, müddət. Sonra görür, bəli, istək yaranır. Sonra plan çəkir. Sonra hökum verir, qərar verir həyata keçirməyə. Amma Allahda bu sonra deyəndə rütbə baxımından deyirik, zaman baxımından yox. Nə deməkdir? Qoy bunu da izah edirsin. Bir dəfə deyirəm ki, mən otağa daxil oldum, sonra sən daxil oldun. Bu cümlənin mənası nədir? Deməli, sənlə mənim otağa daxil olmam arasında müəyyən zaman məsafə baş verib. Bir dəvə isə sizə belə cümlə deyirəm. Mən nə vaxtı əlimi hərəkət elətdirirəm, sonra açar da, əlimdəki açar da hərəkət eləyir. Burada mənim əlimin hərəkəti ilə açarın hərəkəti arasında zamanda məsafə var, vaxt var, fasilə var. Elə əlim nə vaxtı hərəkət eləyirsə, elə açar da onda hərəkət eləyir. Amma mən necə deyirəm? Əvvəl əlim hərəkət elədi, sonra açar. Yaxşı, bu sonra hansı sonradır? Zaman sonrasıdır, deyir, xeyr, bu rütbə sonrasıdır. Rütbə sonrası nə deməkdir? Deyir, çünki açarın hərəkəti sənin əlvin hərəkətindən asılıdır. O aslı olduğuna görə, ona görə Allah Taala'da Allah ki bir işi yaratmaq istəyəndə, ruzu verəndə, övlad verəndə, sağlamlıq verəndə, xoşbəxtlik verəndə, maddi və mənəvi nemətləri verəndə daha Allahda sonra zaman sonrası olmaz. Dərhal olar, sadəcə olaraq rütbədə bəli. Əvvəl məşiyyətdir, sonra iradədir, sonra qədərdir, sonra qəz. İndi bax İmam Musa Kazım gününüz izah edir. Hətədri məl məşiyyə, bilirsən Yunus məşiyyət nədir, istək nədir, bilmirəm ağa. Fəqala həmmuhu bir şey, Allahın həmmi, yəni ona himməti. Əv tədri mə əradə, bilirsən iradə nədir, Allahın iradəsi nədir. Fəqala Allah, Yunus dedi, bilmirəm iradə nədir. Qala itmamuhu ələl məşiyyə. Allah istəyini tamamlayır. İzaha bax. Bəl necə dedim, əvvəl görürsən ki, bunda fayda var, sonra ona rəğbət yaranır. Rəğbət nədir? İstəyivin tamamıdır. İradə məşiyyətin tamamıdır. İstəyirsən bir şeyi, sonra yəqinən bir var ki, əvvəl himmətin olur,
əvvəl onda olan faydanı və qazancı düşünürsən, məsləhəti düşünürsən, sonra artıq səndə istək yaranır. Həmən o istək hansıdır? İra. Amma yenə deyirəm, ha, bu insanda bu cürdür, sonra. Allahda isə bunlar məsafə zamanda arasında müddət yoxdur, məsafə yoxdur, fasilə yoxdur. Əvə tədri ma qəddər, bilirsən qədər nədir? Yunusdan soruşdu, qala, dedi, xeyr, bilmirəm. İmam gör nədir? Qala huvəl həndəsə, minətuli vəl arzi vəl bəqa. Qədər həndəsədir. Həndəsə ərəb sözüdür. Biz də deyirik həndəsə elmi. Nədir həndəsə? Ağa deyir ki, uzunluq, en və qalmaq. Fikir ver, Allah sənə ruzu verir. O ruzunu ki, sənə verməyi istədi Allah, həmən ruzunun miqdarı nə qədər verir? Fikir ver, uzunluq en bəqa odur, həndəsə, qədər budur. Ölçü, ölçü, qədər yəni ölçü. Ölçünü Allah təyin edir iradadan sonra. Summa qal, sonra imam buyurdu, İnnallaha iza şa'a şeyən əradə. Allah bir şeyi istəyəndə iradə edir. Fə iza əradə fəqəddər. Elə ki, Allah iradə elədi, ona təqdir verir, qədər verir, ölçü verir, həndəsə. Və iza qəddərəhu, elə ki, ona ölçü verdi, meyyar verdi, qəzahu, hökm edir ona, qəza, yəni hökm etmək. Və iza qəzahu, əmzahu, elə ki, Allah ona qəza verdi, hökm verdi, imza atır, həyata keçir. Aydın oldu qardaşlarım bunlar, mərhələlər? Yaxşı. Deməli, qəza və qədər gecəsi, Qədir gecəsi hansı gecədir? Bu gecədə ilahi məşiyyət, iradə, həndəsə, təqdir və qəza gecəsidir. Allah Taala bu gecədə ilin bir gecəsi var ki, həmən gecədə öz bəndələrinə bütün neymətləri əta eləyər. Bu barədə sizə bir hədis oxuyum. Aydın olsun sizə inşallah tamamilə. Hədis Ənil Füzeyl və Zürarə və Muhammed ibn-i Müslüm, deməli, bulan üçü də, Füzeyl də, Zürarə də, Muhammed ibn-i Müslüm də, üçü də siqədir, üçü də inanılmış adamdır, üçü də mötəbərdir hədis elmində. Üçü də nəql eləyir Həmrandan, Həmran nəql eləyir Əba Cəfər əleyhissalam, yəni İmam Baqir əleyhissalamdan. İmam Baqir əleyhissalamdan Həmran soruşdu, İnna ənzəlnahu fi leylətin mübarəkə. Biz Qur'anı mübarək gecədə nazil etdik. Nədir mənası bu mübarək gecə? Qala, nəam, leylətəl qədir. İmam dedi ki, bəli, bu qədir gecəsidir. Və hiyə fi kulli sənətin fi şəhri Ramazan. O qədir gecəsi hər il Ramazan ayındadır. Fil əşəril əvaxir, axırıncı 10 gecələrdə. Fələm yənzülül Qur'an illə fi leyləti, fələm yənzülül Qur'an illə fi leylətil qədir. Qur'an yalnız və yalnız qədir gecəsində nazil olub. Qala Allahu Əzzə və Cəl, Allah buyurur Quranda, Fiha yufraqu kullu əmrin həkim. Qədir gecəsi bütün möhkəm əmrlər, işlər yufraq, yəni ayrılar. Nə deməkdir bu bütün möhkəm işlər ayrılar qədir gecəsi? Nə deməkdir? Bəziləri bu ayəni oxuyar tərcüməsini, deyər ki, bina möhkəmdir, binalar dağılacaq. Yox, qardaş, bu burada gərək ona görə Quranın sahibindən soruşasın. Qur'anı gətirəndən soruşasın, Qur'anı bizə çatdırandan soruşasın, Qur'an kimə nazil olub ondan soruşasın. Nə deməkdir fiha yufra kullu əmrin həkim? Qədir gecəsində Allah Quranda deyir ki, bütün möhkəm işlər təfriq ayrılacaq bir-birinə. Nə deməkdir? Qala, imam buyurdu, yuqaddar fi leylətil qədir kulli şey yəkunu fi tilki sənəti ilə mitliha. Mənası budur ki, qədir gecəsi, Bir ildən, obri ilə qədər bütün nə baş verəcəksə, ilin baş verən bütün hadisələri qədir gecəsində təyin olunur. O həmən möhkəm işdir ki, təfriq olunar, ayrılar. Sənin haqqında ruzi, sənin haqqında ruzi, sənin ömrün, sənin sağlamlığın, sənin maddi neymətlərin, sənin mənəvi neymətlərin, sənin və s. Bunlar ayrılar budur. Fiha yufraqı kullu əmrin həkim. Allah yanında olan neymətlər qədir gecəsində bəndələrə paylanırlar. Min qabili xeyrin və şərrin və taatin və məsiyyətin və movludin və əcəlin və rizqin. İmam deyir, anadan olan övlad da belə, ruzu da belə, əcəl da belə, bütün xeyr və şər.
فَمَا قُدِّرَ ف۪ي تِلْكَ سَنَا وَقَضَى فَهُوَ الْمَحْتُونَ وَلِلَّهِ عَزَّ وَجَلْ ف۪يهِ الْمَشِيَّ Allah'ın burada isteği var. Allah'ın bu meselede isteği var. Ve bu gece baş verenler ve mahdum hatmi kazadır. Yaxşı. Deməli, əzizlərim, bura qədər elə bilən bizə aydın oldu ki, Qədir gecəsi hansı gecədir? Qədir gecəsi, yəni mənası nədir? Qədir gecəsi təqdir gecəsidir, ilahi təqdirin, qəza və qədərin insanlar üçün, bəşəriyyət üçün nazil olduğu gecədir. Başqa bir dənə növbəti məsələ Qədir gecəsi ilə bağlı. Qədir gecəsi hansı gecədir? Bu məsələ, əzizlərim, elə bilirəm ki, müsəlmanlar arasında tam şəkildə aydın döyür. Çünki müsəlmanlardan əhl-i sünnə Qədir gecəsinin 27-si Ramazan qeyd edir. 27-si gecəsi qeyd edir. Amma əhl-i sünnənin mötəbər kitablarına, təfsir və hədis kitablarına baxanda görürük ki, onlarda da 27-si Qədir gecəsi də əgər hədis deyirsə, 25-i də deyən var, 23-ü daha çoxdur deyən. Amma nədənsə, bugünkü zamanımızda qardaşlarımız ancaq 27-si Ramazanı qeyd edirlər, qalan gecələri qeyd eləmirlər. İnşallah oxuyaram, bəzi hədisləri də oxuyaram. Özünüz də şahid olarsınız ki, mötəbər əhl-i sünnənin təfsir kitablarında, hədis kitablarında Qədir gecəsi hansı günə dəlalət edir, hansı gün olması qeyd olunur. Amma əhl-i beyt məktəbində necədir Qədir gecəsi? Məsələn, sizdən bax bu günləri soruşsalar, Qədir gecəsi hansı gecədir? Bir sözlə hamımız deyəcəksiniz ki, Qədir gecəsi bilinmir. Ola bilər 19-udur, ola bilər 21-udur, ola bilər 23-udur. Belə deyəcəksiniz, belə cavab verəcəksiniz. Və yaxud da bəzilərimiz deyəcək ki, axırıncı 10 gecələrin birindədir. Bilinmir. Və niyə bilinmir? Ona görə ki, Allah Taala istəyib ki, biz ibadət çox eləyək. Məşhur cavab budur. Eşidirsiniz, bunu oxuyursunuz, bunu görürsünüz. İllərlə eyni Ramazan ayında hər il bu söz sizə təkrarlanır. Amma əzizlərim, qardaşlarım, müraciət eləyək hədislərimizə. Görək hədislərimiz bizə Qədir gecəsini gizlədib, yoxsa Qədir gecəsini bizə aşkar eləyib. Əgər bizim çox ibadət eləməyimizi istəyirdilərsə, o zaman bizə deyərdilər ki, Ramazan ayının gecələrinin birindədir. Niyə deyirdilər ki, 19-u, 21-i, 23-üdür? Elə qoy 30 gecə ibadət eləyək. Niyə 3 gecə? Əgər çox ibadət eləmək məqsəddirsə. Deyilərdi ki, elə axırıncı 10 gecədir, daha deyilməzdir 19-u, 21-i, 23. Və yaxud o hədislər ki, bizə 19-u, 21-i, 23 deyir, görəsən o hədislər bizə 19, 21, 23-ü Ramazanın Qədir gecəsi olduğunu deyir, yoxsa ya deyir. Yəni, bizə görəsən, hədis varmı ki, desin ki, Qədir soruşanda ki, imamdan, Peyğəmbər balası və yaxud Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmdən soruşanda ki, Qədir gecəsi hansı gecədir, desin ki, ya 19-cu gecə, ya 21-ci gecə, ya 23-cü gecə. Görəsən, belə biz hədisimiz var bizim, ya deyən. Yoxsa bizim hədisimiz var ki, bizə deyir ki, Qədir gecəsi 19-udur, 21-udur, 23-udur. Ona görə, əzizlərim, hədislərə müraciət eləyək. Görək, hədislər bizə nə deyir? Şeyx Səduq, Mən la yəhsuruhul fəqih kitabında Abdullah ibn Bukeyr, o da Zurarədən, o da İmam Baqir və İmam Sadiq əleyhissalamdan nəql edir. Səəltuhu anilləyali illəti yustəxəf fihal qusul fi şəhri Ramazan. Deyir, imamdan soruşduk ki, Ramazan ayında o hansı gecədir ki, orada müstəhəbdir qusul vermək? Yəni, Qədir gecələri hansı gecədir? Fəqal leylətu tisətu əşər, 19-cu gecəsi, və ixtə və işrin, 21-ci gecə, və thəlatə və işrin, 23-cü gecə. Hani burada ya? Hani burada ya 19-cu gecədir, ya 21-ci gecədir, ya 23-cü gecədir? Hani burada? İmam deyir ki, 19-cu gecə, 23-cü. Kuleyninin Kafi kitabındakı məşhur Əl-Kafi kitabımızda İshaq ibn Əmmar, o da İmam Baqir, İmam Sadiq əleyhissalamdan nəql edir, buyurur ki, Səmi'tuhu yəqul və nas yəsəlunəhu. İnsanlar soruşurdular imamdan ki, Əl-ərzaq tuqəssəm leylətən nisf min şəhri Şaban. Ruzular Şaban ayının 15-ci gecəsi bölünür.
Allah tarafından insanlara? Qala fəqala aleyhisselam, la. İmam dedi, xeyr. Şabanın 15-i gecəsi bölünmür ruzula. La vallah, and olsun Allah'a. Ma zalikə illa fi leyləti 19 min şəhri Ramazan. Ramazan ayının 19-cu gecəsi bölünür. Və ihtə və işrin, 21-ci gecəsi və thəlâthə və işrin, 23-cü gecəsi. Var burada ya, ya, ya. Ya 19, 21, 23. Və hardan gəlir bu? Necə olur? Gəlir bizə ki, bilinmir. O vaxtda, mən əziz qardaşlarım birindən dünənləri eşitdim, dedi ki, 19-cu gecə əslən müstəhəbdir. Yəni, nə sözdür 19-cu gecə müstəhəb? Yəni, öbürü gecələ əvvələn elə Qadir gecəsi ümumiyyətlə müstəhəbdir, əhya eləmək. 19-cu gecəsi müstəhəbdir. Yəni, bu 19-cu gecəsi lap xaricdir, 21-dən baş. Yox, qardaş, 19-cu gecə, 21-ci gecə, 23-cü gecə imamlarımız deyir ki, Qadir gecəsidir. Hə, indi izahına bax ki, nə? Yaxşı. İndi burada sual meydana gəlir. Necə olur ki, bu 3 gecə? Axı, biz Qadir gecəsini 1 gecə bilirik. Sual. Bax, burada məsələ budur ya. Bunu izah olunmayıb, izah eləyə bilməmişik. Ona görə sizə demişik ki, bu gizlindir, nə bilim, üçündən birindən. Amma, əzizlərim, imamlarımız bunu da bizə izah eləyiblər. Bunu da izah eləyiblər bizə. Hətta imamlarımız gör bizə nəyi izah eləyib. Əzizlərim, qulaq asın, diqqətlə baxın. Qədir gecəsində hava necə olar? Məhəmməd ibn-i Müslim ən əhədihima. Məhəmməd ibn-i Müslim İmam Baqir və yaxud İmam Sadiq əleyhissalamdan buyurur. Səəltuhu ən əlamət leylətil qədir. Ondan Qədir gecəsinin əlamətini soruşdum. Hardan bilim Qədir gecəsini? Bilmirəm say. Nə 19 tanıyıram, nə 21, nə 23. Mənə bir əlamət denən tanıyım, o geciyə baxım, tanıyım Qədir gecəsini. İmam cavab verdi, əlamətuha əntatibə rihuha. Qədir gecəsinin əlaməti budur ki, Qədir gecəsinin ətri xoş olar. Çıx Ramazan ayının gecələri sorağını iyidən tapacaqsan. Ətri xoş olar, elə bilərsən ki, gülab paylanılıb havaya. Ətir paylanılıb havaya. İnkanət fi bərdin dufiyyət. Əgər qış gecələrinə düşsə, istiləşər dufiyyət. Həmən gecə fərqli olar. O gecədə insanlar üşüməz. Və inkanət fi hər, əgər yayın isti günlərinə düşsə, bərudət və tabət. O zaman hava mülayim olar. Yəni, qış gecəsinə də düşəndə mülayim olur, yayın istisinə düşəndə mülayim olur. Yaxşı, bura qədər bizə deyən imam bizə deməzdi hansı gecədir. Digər bir hədistə imamdan soruşdular, dedilər, siz dəqiq bilirsiniz Qədir gecəsi hansıdır. Dedi, necə bilməyək ki, həmən gecə mələklər bizə nazil olur. Allah demir ki, Quranda inşallah gələcək bəhsimiz. Tənəzzəlül mələikətü və ruh fihə bi izni rəbbihim min kulli əmr. Qədir gecəsində mələklər və ruh Allahın izni ilə yer üzərinə nazil olarlar. Gələcək bəhs, mələklər hara nazil olar, kimə nazil olar? Niyə nazil olur mələklər Qədir gecəsi? Yaxşı Qədir gecəsi mələklər nazil oldu, insanlara dedi, axşamız xeyr, yenə də qalxdı göyə. Qədir gecəsi mələklər ki, Allahın izni ilə, Rəbblərinin izni ilə hər bir işdən ötürü, ruzudan ötürü, övladdan ötürü, can sağlığından ötürü, elmdən ötürü, bütün maddi və mənəvi neymətlərdən ötürü ki, yer üzərində Qədir gecəsi nazil olarlar, yer üzərində Allahın hüccətinə təvil verərlər. Allahın hüccətini inşallah bunu ispat eləyəcək. Yer üzərində Allahın hüccətinə Həzrəti Rəsulullahın zamanında Həzrəti Rəsulullaha, Həzrəti Əmir Əl-Muminin Əli ibn Əbi Talib əleyhissalamın zamanında Həzrəti Əli əleyhissalama, İmam Həsənin zamanında İmam Həsənə, İmam Hüseynin zamanında İmam Hüseyn əleyhissalama və bu günlərdə zamanımızın sahibi İmam Məhdi əcəlallahu təala fərəcəhu. Ona görə imam deyir ki, biz necə bilmərik ki, Qədir gecəsi hansı gecədir ki, bizə nazil olur mələklər təqdim edir əməlləri. Yaxşı, deməli, açıq aşqarı görürük ki, hədislər bizə 19, 21, 23, yaxşı, sual. Bu 19-u, 21-i, 23-i niyə bə 3 gecə? Axı, biz Qədir gecəsini bir gecə bilirik, deyir, bəli. Hər bu 3 gecənin 3-ünün də özünə məxsus vəzifəsi var, funksiyası var. Onlar birləşir, bir gecəsini tamamlayır. Necə? İmam özü imamın dilindən eşidək. Fə innə fi leylə 19-ə yəltəqil cəm'an. 19-cu gecədə
iki dəstə görüşər. Deməli, nə deməkdir iki dəstə görüşər? Yəltəqil cəman soruşacaqlar imamdan, imam davam verəcək. Və fi leylət ihdə və işrin yufra kullu əmrin həkim. 21-ci gecədə o dediyimiz möhkəm əmrlər o gecədə ayrılacaq. Və fi leylətü səlasə və işrin 23-cü gecədə isə yumzi ma aradallah əzzə və cəl min zalik. Allah iradə elətdiyinə imza atacaq 23-cü gecədə. Və hiyə leylətül qədir əlləti qaləllahu əzzə və cəl xeyrun min əlfi şəhər. Və o imza gecəsidir ki, qədir gecəsi, Allah deyir ki, o min aydan üstündür. Qalə qultu ma mə'nə qovluhu iltəqəl cəm'an. Ravi deyir, soruşdum imamdan. Peyğəmbər balası, nə deməkdir yəltəqil cəm'an, iki dəstə birləşəcək 19-cu gecəsi? Qalə yəcmə'ullahu, yücmə'ullahu fiha ma əradə min təqdimihi və təxirihi və iradətihi və qəzaihi. Ağa buyurdu ki, yəltəqil cəm'an o deməkdir ki, Allah Teala həmən gecədə öz istəyin, iradəsi ilə qəzasını birləşdirir. Başqa hədisdə bundan daha aydındır. İnşallah gələn dərsimizdə qaydarıq bu mövzuya. Ancaq bir dən bunu deyim ki, qoy bəs tamamlansın. 19-cu gecəsi, Ramazan ayının 19-cu gecəsi, Qədir gecəsidir. Həmən gecə mələklər nazil olar. O həmən dediyimiz ruzuları, bərəkəti, əmrun həkim ki, Quran deyir, həmən möhkəm işi, əmri gətirib zamanı imaminə, hüccətinə təvil verərlər. 19-cu budur. 21-ci gecəsi, yufraqu kullu əmrin həkim. Qadir gecəsindəki bütün o möhkəm işlər təfriq alınıb bölünə, 21-ci gecəsi zamana sahibinin əli ilə, Allahın izni ilə bölünər insanlara. 23-cü gecəsi imza atılar. Aydın oldu əzizlərim. 19-cu gecə zamana imaminə mələklər gətirər. 21-i bizə paylanar, amma o deməkdir, hələ paylandı 21-i deməli bizimdir. Yox, imza atılmayıb, dəyişə bilər. 23-ü isə imza atılır. İnşallah bu bəhsə qayıdarıq gələn bəhsimizdə. Biraz da artıq geniş izah eləyərik, hədislərlə tanış olarıq ətraflı. Görərük ki, həqiqətən imamlarımız bizə Qədir gecəsi, hansı gecədə onu gizlətməyiblər, əksinə bizə aşkar deyiblər. 19-u, 21-i, 23-cü gecələri Ramazan ayının Qədir gecələridir və hər gecəndə öz vəzifəsi var. Birincidə mələklər nazil olar, ikincidə bizim ruzularımız bizə neymətlər, ümumiyyətlə tək ruzu yox, maddi və mənəvi neymət bizə paylanılar, 23-cü gecəsi imza olar. Bu bəhsə inşallah geniş qaydarıq. Allah hamd verə izzətinə cəlalına, Allah bizi Qur'anı öyrənib ona əməl edənlərdən qərar versin inşallah. Salavat zikr edin.